Birgə əməliyyat keçiriblər. Əməliyyat zamanı Bakı şəhər sakini 30 yaşlı Elgün Hüseynov Kürdəxanın qəsəbəsi yeni yaşayış massivində saxlanılıb. Onun üzərindən 7 ədəd 9 mm-lik patron götürülüb. Elgün Hüseynova məxsus VAZ-21-014 markalı avtomobilə baxış zamanı oradan 6 ədəd küstar üsulla hazırlanan Molotov kokteyli aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Bakı-Ağstafa qatarının daşa basılması faktı ilə bağlı da cinayət işi başlanıb. Böyük kəsik Bakı sərnişin qatarının